Günün icmal xəbərləri. ABŞ rəsmilərinin sözlərinə görə ABŞ və onun mütəffiqləri Husilərə qarşı aktiv şəkildə kütləvi hava əməliyyatı planlaşdırır. Yaxın zamanlarda İsrail ilə Həmas arasında bir həftəlik müvəqqəti atəşkəs elan edilə bilər. Atəşkəs müddətində əsirlərin dəyişdirilməsi prosesi həyata keçiriləcək. Qırğızıstan parlamenti dövlət bayrağına dəyişikliklə bağlı qanun layihəsini qəbul edib. QTMT-nin baş katibi sabah İrəvana səfər edəcək. Yüksək səviyyəli görüşlər keçiriləcək. Diqqət, yeni il ərəfəsində Şuşaya giriş məhdudlaşdırılacaq. Məhdudiyyətlər yeni il proqramı çərçivəsində keçiriləcək olan tədbirlərlə bağlıdır. Prezident və birinci xanımı Xocavənd və Xocalı rayonlarına səfər ediblər.